Müharibədən sonra regionda yeni reallıq, yeni vəziyyət yaranıb və Azərbaycan işğaldan azad olunmuş ərazilərin yenidən qorunması prosesinə dərhal başladı. Siz işğaldan azad olunmuş əraziləri ziyaret edəcəksiniz. Şəhərlərimizin, kəndlərimizin, tarixi və dini yerlərimizin tamamilə dağıdıldığını özünüz görəcəksiniz. Vandalizm və barbarlıq. İşğal illəri ərzində Ermənistan dövlətinin torpaqlarımızda etdiklərini göstərmək üçün bu iki sözdən istifadə etmək olar. Biz indi böyük bir çağırışla üzləşmişik. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev iyunun 12-sində İrlandiyanın, Albaniyanın, Norveç Krallığının, Estoniyanın, Somali Federativ Respublikasının, Yeni Zelandiyanın və Danimarka Krallığının ölkəmizdə yeni təyin olunmuş qeyri-rezident səfirlərinin etimadnamələrini qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, biz məcburi köçkünləri qaytarmalıyıq. 100 minlərlə Azərbaycanlını geriyə qaytarmalıyıq. Lakin minalara görə bugün bunu etmək mümkün deyil. Start. Ermənilər tərəfindən 100 minlərlə mina bastırılıb və müharibə dayanandan sonra son 7 ay ərzində 100-dən çox Azərbaycanlı Ermənistanın bizə mina xəritələrini vermədiyinə görə qətl edilib və ya yaralanıb. Bu yaxınlarda beynəlxalq təşkilatların fəal təmasları sayəsində biz ermənilərin bastırdığı minalar haqqında müəyyən informasiyanın alınmasına yaxınlaşırıq. Ümid edirəm ki, tezliklə yaxşı xəbərlər olacaq. Lakin bu nəticələri əldə etmədən öncə heç nə söyləmək istəmirəm. Ermənistan bizə bütün minaların, bastırdıqları bütün 100 minlərlə minaların xəritəsini verməlidir. Əgər onlar bunu etməsə, bu bir daha bu ölkənin terrorçu xislətini nümayiş etdirəcək. Ərazini təmizləyəndən sonra bununla paralel olaraq şəhər və kəndlərimizin bərpasına və yenidən qurulmasına başlayacaq. Bu böyük ərazidir. 10 min kvadrat kilometrdən çoxdur. Bu ərazi ordumuz tərəfindən Dağlıq Qarabağ münaqişəsinə son qoymuş Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş nazirinin ötən il 10 noyabr tarixli birgə bəyanatı nəticəsində azad edilib. Statın sonu.